Türkiye'nin Malatya bölgesinde 4,8 ve 4,5 bal gücünde 2 yeraltı təkan qeydə alınıb. Mərkəzi Malatya'nın Yeşil Yurt bölgesine düşen zəlzələlərdən biri 6,35 kilometr, digeri 7 kilometr dərinlikdə qeydə alınıb ve zəlzələ yerli əhali arasında da bir təşviş yaradıb. Yaşayış evlerinden, ticaret mərkəzlerinden insanlar dərhal küçələrə axışıblar. Yeraltı təkanlar Adıyaman əyalətinin Çelikhan şəhərində de ciddi olarak hiss olunub.